Adi Adam efirdə. Dərinin güclü qoxu duyğusu var və hətta insanlardan minlərlə qat həssas olduqlarda qabardılmalıdır. Onlar bu güclərindən istifadə edərək narkotik tərkibli maddələrin, partlayıcıların və hətta xərçəng xəstəliyi, qan xəstəliklərində hiss etmə qabiliyyətinə malikdirlər. İtlərin 340-dan çox növü olmaqla, çox növləri insanlara olan sədaqəti ilə diqqət çəkirlər. Özlərinin sahibi təhdid altındaykən belə, onları son anlarına qədər qorumağı da bacarırlar. Pişiklər kimi itlər də sosial tanıtımlı heyvanlar sayılır və qarşındakı insanın instinkt hərəkətlərinə rahatlıqla reaksiya da verə bilirlər. Amma bunu da unutmayaq ki, heç də pişiklərlə yola getməyi sevmirlər. Onları eynilə saxlamaq məsləhət deyil.